Mina Təmizləmə Agentliyi işğaldan azad edilən ərazilərdə icra olunan əməliyyatlar barədə həftəlik məlumatı təqdim edib. Məlumata görə iyunun 21-dən 25-nədək Tərtər, Ağdam, Füzuli, Şuşa, Qubadlı, Cəbrayıl və Zəngilanda aparılan əməliyyat axtarış tədbirləri zamanı piyada əleyhinə 84, tank əleyhinə 74, mina və 134 partlamamış hərbi sursat aşkarlanaraq zərərsizləşdirilib. Ümumilikdə 114 hektar ərazi mina və partlamamış hərbi sursatlardan təmizlənib.